Yaşat Fondunun fəaliyyətinin təşkili şöbəsinin müdiri Qarabağ qazisi Elvin Hüseynov. Elvin Bey, sabahınız xeyir. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Çox yaxşı bir fondu, gözəl bir təşəbbüsdür və biz istərik daha geniş danışaq. Bu Yaşat Fondunun fəaliyyət istiqamətləri, prinsipləri nələrdən ibarət olacaq? İlk öncə mən Qarabağ qaziləri adından, müharibə əlilləri adından, şəhid ailələri adından cənab prezidentə öz minnətdarlığımızı bildiririk ki, cəmiyyətin çağırışına cavab olaraq bu fərmanı verdi və fondun yaradılmasından bağlı fərman verildi. Fondun fəaliyyət istiqamətlərində gəlincə, fərmanda fondun fəaliyyət istiqamətləri öz əksini tapıb. Fondun 4 fəaliyyət istiqaməti var. Bu fəaliyyət istiqamətləri istehlak kreditlərin və digər borc ödənişlərinin qarşılanması, məişət şəraitinin yaxşılaşdırılması, müalicə və psixoloji dəstək xərclərinin qarşılanması və təhsil və digər yaradıcılıq fəaliyyətinin aid olan xərclərin qarşılanmasıdır. Düzdür, bu xərcləri dövlət öz qanunvericidən tənzimləyir, dövlət bu ailələrə bu dəstəyi göstərir, amma bu fondda olan qarşılanmalar fond tərəfindən dövlətin gördüyü tədbirlərə əlavə dəstəkdir. Bu bir əlavədir. Bu bir əlavədir və bu əlavənin də bizim xalqımızın, dövlətimizin, dünya azərbaycanlarının verdiyi ianələr formasında formalaşacaq və göstərilən fəaliyyət istiqamətləri üzrə də xərclənəcək. Siz vurğuladınız, Elvin müəllim, bilirsiniz, elə Qarabağ, birinci Qarabağ müharibəsi ilə bağlı biz efirimizdə göstərdik. Dövlətimiz daima bu məsələni prioritet olaraq saxlayır. Birinci Qarabağ müharibəsindən olan əlillər, qazilərimiz üçün ayrıca avtomobillər də təqdim olundu. Bu öz yerində. İndi isə bu Yaşat Fondunda bir sual maraqlıdır. İndi yəqin ki, şəhid ailələri və qaziləri də bu maraqlandırır. Bu növbəllik prinsip əsasında olacaq, necə olacaq? Tutaq ki, kimlərinsə buna ehtiyacı varsa, müraciətə hansı formada etməlidir və hansı qayda ilə bu növbə prinsipi gözlənilir? Müraciət indi yaxın zamanlarda fondun özünün saytı fəaliyyətə başlayanda artıq müraciət onlayn formada olacaq. Amma hal hazırda o saytın texniki işləri hazırlanmaq üzrədir. O müddət ərzində biz ilkin olaraq vətən müharibəsində iştirak, yəni bu sırf 44 günlük müharibədə iştirak edən şəhid ailələrinə və orada əlilliyi təsdiqlənmiş vətəndaşlarımızın belə deyək, evlərinə, qaplarına asan könüllülər gedəcək. Biz onların ilkin olaraq müraciətlərini asan könüllülər vasitəsi ilə qəbul edəcəyik. Birinci mərhələdə. Birinci mərhələdə. Amma sonraki mərhələdə 92-ci ildə də, 93-cü ildə bütün dövrlərdə vətənimizin ərazi bütövlüyü uğrunda şəhid və əlil olmuş vətəndaşlarımız, şəhid olan şəhidlərimizin ailə üzvləri və əlil olmuş vətəndaşlarımız artıq onlayn qaydada öz müraciətlərini eləyə biləcəklər. Bu hər iki müharibə aiddir. Bu, vətən müharibəsi və birinci Qarabağ müharibəsi. Bu bütün şəhidlərimizə və bütün əlillərimizə aiddir. Biz şəhidlərimizi və əlillərimizi siniflendirə bilmərik. Şəhidlər bizim başımızın tacıdır. Yəni fərq etmir. Hətta bu aiddir. Bilirsiniz ki, bu son vətən müharibəsində düşmən bizim mülki əhalimizə də atəşə tuturdu. Orada şəhid olan, həlak olan bizim mülki vətəndaşlarımıza da aiddir. Onlar da şəhid statusunu alıblar. Bəli, şəhid statusu alan bütün vətəndaşlarımıza. Eyni zamanda fərmanda göstərilib o aid olmağın işğaldan azad edilmiş ərazilərimizdə xidməti vəzifələrini icra edən və onun nəticələrini aradan qaldıran dövlət qurumunun əməkdaşları var ki, hal-hazırda orada fəaliyyətdədirlər. Olsun bu dövlət təhlükəsizlik xidmətinin əməkdaşları, Daxili İşlər Nazirinin əməkdaşları, fövqəladə halların və yaxud da orada bilirsiniz ki, cənab prezidentin fərmanının artıq yol çəkilişlərinə başlayıb və yaxud da digər agentliyi var ki, ərazilərin minalarının təmizlənməsi üzrə hal-hazırda fəaliyyət göstərən, orada bugün o dəymiş ziyanın nəticələrini aradan qaldırmaqla məşğul olan dövlət qurumunun əməkdaşları ki var. Allah uzaq eləsin, ehtiyatsızlıq üzündən bilirsiniz ki, o ərazilər hal-hazırda mina təhlükəsi olduqca, yəni ehtiyatsızlıq üzündən onlara hər hansı bir xəsarət olarsa, onların da belə bu fondda, bu fərman... Yaşat fondu bir növ sığortalayır bu məsələ. Yəni qarşılayır, onların da müraciətlərinə adekvat olaraq cavab verir. Elvin bəy, bəs ümumiyyətlə bu ianələr hansı konkret şərtlər əsasında həyata keçiriləcək və neçə müddət ərzində həmin şəhid ailələrinə, yaralılara təqdim olunacaq? Müraciətlər vətəndaşların müraciəti haqqında qanun tələblərinə uyğun olaraq qiymətləndiriləcək. Vətəndaşların müraciəti haqqında qanunda göstərilib ki, müraciət 15 gün ərzində cavablandırılmalıdır. Əlavə araşdırma tələb edirsə, ən geci 30 iş günü müddətində cavablandırılmalıdır. Əgər ki, fond tərəfindən qəbul olunmuş, daxil olunmuş müraciətə qərar verildisə ki, bu müraciətə artıq vəsait ayrılsın, növbəti ayın 10-una qədər vəsait müraciət edən şəxsin bank hesabına köçürülür.
Demek ki 21-ci mərhələ siz dediniz, asan könüllüləri gedib maraqlanacaqlar. Hal-hazırda indiki mərhələdə və platforma hazır olana qədər. Platforma. Təxminən nə vaxt hazır olacaq platforma? Təxmini indi o texniki 10 gündə ola bilər, 15 gündə ola. Yəni burada yəqin ki, belə təsəvvür etmək olar ki, ən qısa bir müddətdə hazır olacaq. Platformada ayrıca bir kabinet olacaq hər bir şəxsin və oradan öz müraciətini edə biləcək onlar. Orada müraciət, o platforma belə olacaq. Orada həm müraciət eləyən şəxslərin bir kabinet, hər kəs orada kabinet formalaşdıra biləcək, müraciətləri eləyə biləcək. Eyni zamanda iyanə edən bütün vətəndaşlarımız dünyanın istənilən bir nöqtəsində o platformaya daxil olub, fonda daxil olan vəsaitlərin miqdarı, xərclənən vəsaitlərin miqdarı, hal-hazırda fondda nə qədər vəsait var, xərclənən vəsaitlər hansı təyinat üzrə xərclənib, onu son qəpiyinə qədər orada görə biləcəklər. Şəffaf bir şəkildə görə biləcəklər. Gözəl, burada biz müraciətlərin prioritetliyi məsələsinə toxunduq. Bəli. Buna bir şura nəzarət eləyəcəklərmi? O şura nələrdən tərkibi, kimlərdən ibarətdir, o, nədir? Şuranın tərkibini cənab prezident dünən sərəncam verib, şuranın tərkibi 11 nəfərdən ibarətdir, Himayəsizlik Şurası. Şuranın üzvləri də cəmiyyətdə kifayət qədər nüfuzlu olan şəxslərdir. Mən indi bir neçəsinin adını sadalayım. Burada xalq yazıçısı Çingiz Abdullayev var. Bizim Murov Qartal kimi tanıdığımız Raquf Orucovun həyat yoldaşı Sevinç xanım var. Paralimpiya çempionumuz İlham Zəkiyev var. Cəmiyyətdə tanınmış simalar. Bəli. Və digər şəxslər, yəni 11 nəfər şəxslər ki, cəmiyyət tərəfindən nüfuzlu və cəmiyyətdə tanınmış simalardır. Və prioritetlik məsələsinə gəldikdə, daxil olan müraciətlər prioritetlik əmsalı üzrə qiymətləndiriləcək və növbəlik prinsipi əsasında. Kim birinci olacaq prioritetlik? Bəli, o prioritetlik orada qiymətləndirilir ki, müraciət edən ailənin aylıq gəliri orada nəzərdə tutulacaq. Himayəsində 18 yaşa qədər olan övladlarının sayı orada nəzərdə tutulacaq. Ailə ola bilər ki, himayəsində bir uşaq var, ailə ola bilər ki, 3 və daha çox uşaq var. Ailə ola bilər ki, onun aylıq gəliri 500 manata qədərdir. Ailə ola bilər ki, 500 manat və 1000 manatdan artıq ola bilər. Dövlət tətifləri burada nəzərə alınacaq. Sonra müalicə, psixoloji və bu çox vacibdir bugün yaralıların müalicə məsələləri. Orada o prioritet istiqamətlərində digər hallar var ki, ailənin orta aylıq gəliri nəzərdə alınacaq, ailədə neçə nəfərin əmək qabiliyyəti olduğu nəzərə alınacaq və orada əmsallar var. Maksimal əmsal balı 14 ballı, minimal 7 ballı. Növbəli prinsipində də ağırlıq dərəcəsi hansı ailədə olacaqsa, öncəli o ailəyə veriləcək ki, birinci onun problemi qarşılansın. Amma bu əmsalların, dediyimiz bu prioritet məsələlərdə olan əmsalların təkmilləşdirmək ola bilsin ki, ehtiyacı olsun. Hı-hı. Artıq biz işə başlayanda cəmiyyətdən gələcək çağırışlar və biz ki, bizim könüllülərimiz ki, gedəcəklər ailələrdə ilkin mərhələdə müraciətləri qəbul edəcək. Yerində artıq dəyərləndiriləndən sonra ola bilsin ki, bu prioritet məsələlərdə biraz əmsallarda dəyişiklik olunsun. Elmir müəllim, bu yardım fondunun fəaliyyət istiqamətləri arasında həmin şəhid ailələrinin, qazilərimizin, yaralılarımızın sosial təminatı daha çox mənim diqqətimə gəlir. Məsələn, borc ödəliklərinin, kreditlərin bağlanması ilə bağlı olan məsələ, məişət şəraitinin yaxşılaşdırılması, müalicə məsələləri və bir də ki, bu müddət ərzində bəzən biz sosial mediada da görürdük, bəzi əsgərlər çağırış edirdilər, deyirdilər ki, mən istəyirəm təhsilimi davam etdirəm. Mən bitsin bu. Kimlərsə kəsilib universitetlərdən olub müxtəlif vaxtlarda, kimlərsə təhsilini dayandırmalı olub. Bax, bu təhsil almasına, təhsil haqlarının ödənilməsinə bu işdə də kömək olacaq elə bu fond eləmi? O fəaliyyət istiqamətlərinin hər biri ilə bağlı bizim dövlətimizin müəyyən proqramları və qanunları var. Yenə dediyimiz ki, bu əlavə dəstək fondudur və onların hər biri ilə bağlı istehlak kreditlərlə bağlı onu deyə bilərəm ki, istehlak kreditləri ümumi qaydalarda müəyyənləşdirilib ki, şəhid ailəsi statusu alana və əlilliyi müəyyən olunana qədər götürülən istehlak kreditlərindən söhbət gedir. Yəni deyək ki, bizim vətəndaşımız istehlak krediti götürüb, savaş başlayıb, vətən müharibəsinə gedib, əlil olub və yaxud da şəhid olub, onu qaytarmaq bəli, artıq onu fond götürəcək. Digər hallarda da təhsil xərcləri yenə də bizim dövlətimizin fərmanları var, sərəncamları var ki, qanunvericiliyimiz var ki, şəhid ailəsinin üzvləri, müharibə əlillərinin övladları və özləri təhsil xərcini azaddırlar. Yenə də orada əlavə təhsil almaq istəyərsə, yaradıcılıq fəaliyyətində məşğul olmaq istəyərsə, fond onu qarşılayır və o vəsaiti həmin şəxsin hesabına köçürür. Mənşət şəraiti ilə bağlı yenə də biz orada sözsüz ki, bizim dövlətimiz yenə də həmin kateqoriyadan olan ailələrə mənzillər növbəli prinsip əsasında Əmək Nazirliyi tərəfindən təqdim olunur. Amma yenə də biz orada baxacaq, qiymətləndirəcəyik ki, şəxsin mənzili əsaslı təmirə ehtiyacı var, yoxsa mənzil
yeniden inşa olunmalıdır. Mənzildə hansısa bir avadanlıq, mebel avadanlığı ola bilər, bu məşət texnikalarının alınmasına zərurət var. Yenə də vətəndaşın müraciətinə uyğun yerində qiymətləndiriləcək, dəyərləndiriləcək və uyğun vəsait ayrılacaq. Çox gözəl. Çox sağ olun. Əla bir təşəbbüsdür və uğurlar arzu edirik bu fəaliyyətinizdə Elvin müəllim və təşəkkür edirik ki, bu səhər gəlib geniş bir açıqlama etdiniz bu fəaliyyəti ilə bağlı.